Salam uşaqlar, verilənlər bazasından əvvəl Excel-dən bir neçə sual alaraq gəldim, bunu bilməliyik. Excel 2000 proqramında hər üçlü vərəqdən neçə sətir olur? 220 sayda. Yadda saxlayaq, sətir 220. Sütun desə 214. Vərəqdə ümumi neçə xana olur desə 220 vurulsun 214. Bilirik də sətirlə sütunun kəsişməsi xanalara əmələ gətirir. 220 sayda sətir, 214 sayda sütun varsa, təbii ki, 234 sayda da xana var. Excel 2010 proqramı susma halında necə vərəq görsənir? 3 vərəq. Yəni, susmaya görə default. Cədvəllərə süzgəc tətbiq etmək üçün hansı lent tabından istifadə olunur? Təbii ki, data lent tabında süzgəcdən istifadə olunurdu. Burada general, yəni biz canlı dərsdə bunun bir neçə formasını izah etdik və bu home menüsuna aid idi. Verilənlər bazası 40-cı sual. Uyğunluğu müəyyən edin. Birin birə, birin çoxa, çoxun birə, çoxun çoxa. Gəlin A bəndinə baxaq. Yazıb ki, bir qitədə çoxlu sayda dövlət yerləşir. Bir qitədə çox, demək qitə bir, dövlət çox, birin çoxa. Demək burada B variantıdır. B variantı yox, yəni bax bunu, buna B variantı dedim. 2, yəni A 2. Belə əlaqə zamanı birinci cədvəlin bir yazısı, o biri cədvəlin yalnız demək nə? Birin, birə. Burada da A, A yox, yəni bir demək istəyirəm. Onda B-yə də bir uyğun gəlir. Bu halda birinci cədvəlin çoxlu yazısı, demək çoxun, ikinci cədvəlin çoxun çoxa, çoxun çoxa. Onda da buna da 4. Birinci cədvəlin çoxlu yazısı, ikinci cədvəlin bir, demək çoxun 1-ə, çoxun 1-ə də 3. Demək 1 də B, 2 də A, 3 də nə idi? 3 hansında idi? 3 də D. 4-də isə çoxun çoxa idi 4-də. 4-də çoxun çoxa idi dedik C. Qırx birinci suala baxırıq. VBIS-in əsas funksiyasına aid olmayan bəndi seçin. Əsas funksiyasına aid olmayan diqqət. Verilənlər bazasının yaradılması əsas funksiyadır. Cədvəlin yaradılması əsas funksiyadır. Verilənlərin vizuallaşdırılma, bəli, əsas funksiyadır. Normallaşdırılma əsas funksiya deyil. Məlumatların redaktə olunması əsas funksiyadır. Oldu D variantı. 42-də deyir, MS Access-də yaradılan failin genişlənməsi hansıdır? Genişlənməsi. Təbii ki, database yazılır. DB. MDB. 43-də. Tekst sahəsində simvolların maksimal sayı nə qədər idi? Təbii ki, 255 izahda demişdik. 44-cü sualda. 44-də deyir ki, aşağıdakı fərqlər doğrudur. Cədvəldə təkrarlanan sətirlər ola bilməz. Təkrarlanan sətir ola bilməz. Təkrarlanan adla sütunlar, bəli, sütunlar da çünki hərəsinin öz tipi, öz adı var və təkrarlanan adla sütun ola bilməz. Cədvəldə təkrarlanan adla sütunlar ola bilər. Xeyr, bu yanlışdır. 3 yanlışdır. Cədvəlin sətirləri müxtəlif struktura malik ola bilər. Xeyr, sətirlər niyə müxtəlif struktura malik olsun ki? Axı, sətirləri təyin edən sütunlardır. Məsələn, bu cədvəl burada sütunun başlığında yazılıb ad, burada yazılıb soyad, burada yazılıb yaş. Təbii ki, adın altdan, istəyirsən bir yox, 1000 sətir olsun, adın altdan ad yazasın. Soyadın altdan soyad, yaşın altdan yaş. Yəni, sətirlərin quruluşu eyni olaraq gedir. Yəni, sətirlər fərqli quruluşda ola bilməz. 4-də yanlışdır. Cədvəldə sətirlərin ardıcılığı bəli istənilən qaydada gələ bilər. 5 doğrudur.
Cədvəlin və sahənin adının uzunluğu bəli 64 simvoldan çox ola bilməz. Rekordda var. Dərs vaxtı danışmışıq. Hansı təkliflər doğrudur? Deyir ki, aksis cədvəllərində milyonlarca yazı saxlamağa və onları sürüb bəli. Əsas xüsusiyyətə, əsas xarakteriz milyonlarca yazı saxlama, yəni sətir və onları sürətlə emal etməyə imkan verir. Bir doğru. Aksis proqramına məlumat cədvələ daxil olunduqdan sonra avtomatik saxlanmır. Niyə saxlanmır? Bəs sırf buna xidmət göstərir də, avtomatik saxlama xidmət göstərir. İki, yanlış. Aksis onlarca istifadəçinin verilənlər bazası ilə eyni zamanda işləməsində bəli, aksis haqqında yəni ideallıqlarından biridir aksisin. Yəni bu proqramın bizə köməkdir. Aksis proqramının cədvəllərində birbaşa hesablamalar aparmaq olmur. Birbaşa hesablamaları biz Excel-də aparırdıq. Bəli, bu doğrudur. Excel-də bir funksiyanı verir və xananın aşağısından çəkəndə, yəni ora avtomatik olar düşür. Aksis proqramının cədvəllərinə birbaşa hesablamalar aparmaq olur. Bu yanlış. Demək, 1, 3 və 4. 46-da deyir ki, doğru mülahizəni seçin. Aksis proqramına cədvəli verilənlərlə doldurmazdan əvvəl onun strukturunu müəyyən etmək lazımdır. Yəni bir doğru. Aksis proqramına cari yazının redaktasiyası başa çatdıqdan sonra verilənlər bəli avtomatik saxlanılır. Aksis proqramında eyni sütunda müxtəlif tipli verilənlər saxlamaq olar. Xeyr, eyni sütunda müxtəlif tipli verilənlər saxlaya bilmərik. Axı sütunumuzun bir tipi var. Sütunumuza biz tip veririk. Sahənin adını, sahənin tipini müəyyən edirik. Məsələn, yaşdır. Ora number tipi veririk və ora yalnız o tipdə yazıb ki, eyni sütunda müxtəlif tiplərini saxlamaq olar. Xeyr, bu yanlışdır. Aksis proqramında cədvəllər əsasında sorğular hazır. Bəli, sorğular cədvəllər əsasında hazırlanır. Sorğular dərsində dedik. Aksis proqramında verilənləri əyani formada təsvir etmək üçün forma, bəli, əyani formada təsvir, forma. Formadan istifadə olunur. Doğru. Başlıca açar primeri ki, hər hansı cədvəldə xüsusi sahədir. Bəli. Və cədvəldəki yazılar avtomatik olaraq başlıca açara görə. Bəli. Yazılar nəyə görə sıralanır? Başlıca açara görə sıralanır. Başlıca açar primeri ki, analoğu olmayan, unikal, təkrarlanmayan deməkdir. Məsələn, şəxsiyyət vəsiqəsinin fin kodu. Hər rədə bir dənədir. Dünyada nə qədər adam varsa heç birinə təkrarlana bilməz. 6-da doğru. Demək, yanlış olan 3 oldu. Təbircə. 3-ü çıxsaq. Bütün var 1, 2, 4, 5, 6 Y variantındadır. 47-ci suala nəzər yetirək. Yazılıb ki, hansı obyektin pəncərəsidir? Bunu ola bilər, hələ biz yəni dərsdə deməmişik. Yox, amma formalar haqqında danışmışıq. Formalar haqqında danışmışıq, ona görə deyə bilərik, bu formadır. 48-də deyir ki, verilənlər bazası idarə etmə sistemlərinin əsas funksiyası nədən ibarətdir? Verilənlər bazası strukturunun yaradılması, bəli, bazanın verilənlərlə doldurulması, bazada olan verilənlərin redaktəsi və dəyişdirilməsi, informasiyanın bəli, hamısı doğrudur. Elə var, Y variantı. 49-a baxaq. 49 tam olaraq görünür. 49-da deyir ki, hansılar doğrudur? Excel cədvəllər arasında relyasiyalı əlaqəli Excel cədvəllər arasında relyasiyalı əlaqələr yaratmağa imkan vermir. Aksisdə belə əlaqələr vasitəsilə verilənləri lazım. Bəli, Excel-də relyasiyalı əlaqələr olmur. Bu aksisə xas olan bir şeydir. Bir, doğrudur. Aksisdə belə əlaqələr vasitəsilə verilənlərin lazımsız təkrarlanmasından qaçmaq olur. Aksis cədvəllərdə milyonlarla yazı saxlamağa, bəli, və onları sürətlə iman etməyə. İndicə oxuduğumuz 2 də doğrudur. 1 və 2 hər ikisində plus qoyaq. 3-də deyir ki, aksis onlarca istifadəçinin verilənlər bazəsini eyni zamanda işləməyə, bəli, imkan verir. Bu zaman hər bir istifadəçi başqalarının bazada etdiyi dəyişikliklər dərhal görür, bəli, doğrudur.
Aksis proqramında cari yazının redaksiyası başa çatandan sonra verilənlər bəli avtomatik saxlanan Excel proqramında bunun üçün save komandasını istifadə etmək lazımdır. 4. Da doğru. Aksis proqramında cədvəllər əvvəlcədən təyin olunmuş struktura malikdir. Bəli. Eyni sütunda fərqli tipli verilənlər saxlamaq olmur. Doğrudur. Eyni sütunda fərqli tipli verilən saxlamaq o hər sütunun öz tipi var. Doğrudur. Aksis proqramının cədvəllərində birbaşa hesablamalar aparmaq olmur. Doğrudur. Bu Excel-ə xasdır. Bunun üçün sorğulardan istifadə edilməlidir. Doğru. Sorğular haqqında. Verilənlər bazasında müxtəlif cədvəllərdə olan verilənlərdən birgə istifadə, bəli, birgə istifadə etmək olur. Elə onda hamısı doğru oldu. 50-ci sualda verilənlər bazasında süzgəc filter, yəni süzgə tətbiq edilərsə nə baş verəcək? Bəzi yazılar silinəcək, xeyr, süzgəc ondan ötürü deyil. Yazıların bir hissəsi seçdiriləcək. Verilənlər bazasının bəzi sahələri silinəcək. Verilənlər bazasında müəyyən bax budur. Bunu necə izah eləmək olar? Süzgəc. Biz adi həyatdan bir süzgəc görmüşük dənədirsə. Məsələn, aş süzən deyək. Aşı süzürük. Aş onun gözlərindən keçmir. Niyə? Çünki nəyə görə? Çünki aş o aş süzənin gözlərindən böyükdür. Amma mən oradan mən suyu saxlaya bilərəm. Görürsüz, suyu demək, həmin aş süzənin gözündən keçmək üçün hansı şərt ödəməlidir? Göz böyükdür, düyü olmalıdır da. Düyü də gözdən böyük, yəni göz düyüdən böyük olmadığına görə düyü qalır orada. Amma göz böyükdür, su ona görə su axıb gedir. Demək, hansısa bir şərt ödənməlidir. Yəni şərt də nədir? Böyük və kiçik olması. 51-ci suala baxırıq. Hansı obyektsiz verilənlər bazası mövcud ola bilməz? Təbii ki, cədvəl. Hansı proqram təminatı Microsoft Office paketinin tətbiqinə daxildir? Daxildir. SQL Server daxil deyil. Prompt. Fox Pro. Access. Bəli, MS Access. MS Access verilənlər bazası Microsoft Microsoft Office-in verilənlər bazası proqramı. MS Word. MS PowerPoint və s. Verilənlər bazasında yazılar harada yerləşdirə bilər? Yazılar harada yerləşdirə bilər? Yazılar nədir? Təbii ki, biz nələrdən danışırıq yazı deyəndə? Sətirlərdən. Demək, yazılar sətirlərdə yerləşdirə bilər. Yəni, yazı sətirlərə deyirik də biz orada. Verilənlər bazası idarə etmə sistemlərində məlumatlar hansı formatda saxlanılır? Formatda saxlanılır. Təbii ki, səs formatında olmaz. Qrafik formatda olmaz. Qrafik səs olmaz. Mətn və səs olmaz. Təbii ki, cədvəl. Çünki verilənlər bazası cədvəldən söhbət gedir axı. Sayğac sahəsinin xüsusiyyətləri nədən ibarətdir? Sayğac nə idir? Sayğac, yəni biz sayğacı tanıyırıq da, sayğac nədirsə. Sayğacı, yəni bizim iradəmizdən kənar, yəni özü biz onu söndürə bilməliyik, bir şey eləyə bilməliyik. O sayır. Yəni, avtomatik bir işi həyata keçirir. Elə onda olur D variantı. Həqiqi ədədlərin daxil edilməsi olmaz. Göstərici olmaz. Olur, avtomatik artma xassiyyəsinə malikdir. 56-da deyir ki, MS Access-də verilənlər bazası yaradılması üçün nələr zəruridir? Verilənlər bazasının yaradılması üçün təbii ki, sütunun, sahənin, yəni sahənin adı, sahənin tipi və uzunluğu vacibdir. 57-ci sualda 2010 proqramında, Access 2010-da Design View rejimində sahələrin tipinin təyin edildiyi sütunun adı nədir? Baxırıq. Sahənin tipi. Sahələrin tipi. İndi biz sahələrin tipi sözünə görə burada deyər ki, field sahə type tip, növ. Amma sahələrin tipinin təyin edildiyi sütunun adı. Burada biz data type-dan danışırıq. Data type-dan sahələrin tipinin design view rejimində sahələrin tipinin təyin edildiyi sütun data type. Yəni, verilənlərin tipini təyin edirik də orada.
58-ci sualda deyir ki, aksesdə sahə tiplərinin tam siyahısını müəyyən edin. Memo, bəli. Simvol olmaz. Simvol tipi deyə bir şey yoxdur. Hiperlink olar. Kürənsi olar. Formula deyə bir şey yoxdur. Bu Excel'a aiddir. Data time ola bilər. Demək, memo, kürənsi, hiperlink 1, 3, 4, 6. Text number olsa, yəni bunlar da ola bilərdi. 59-cu suala nəzər yetirək. Yəqin ki, 1, 2, 3, 4 bunların hansına aid olduğunu axtarasıyıq. A bəndinə baxaq. Müəyyən formada tərtib olunaraq ixtiyari verilənlər toplusunun əks etdirilməsi və çap olunması. Demək, 59-cu sualda belə bir uyğunluq. Demək, tables, cədvəllər, sorğular, forma və hesabatlar. Baxaq, müəyyən formada tərtib olunaraq ixtiyari verilənlər toplusunun əks etdirilməsi və çap olunması. Demək, çap olunma deyirsə nəticə. Ümumiyyətlə bir işin sonunda nəyini veririk? Biz hesabat veririk də. Yəni nəticəsini veririk. Demək, elə bu hesabat, ona reports. Demək, bu olur 4. Sonra B-yə baxaq. Yalnız müəyyən şərtlərə uyğun, müəyyən şərtlərə uyğun deyirsə, biz rəngi göy. Məsələn, sadə sorğu, mürəkkəb sorğular deyirdik. Hansı şərtlər? Rəngi göy, məsələn, adı. Adı kim olsun? Adı deyək ki, Fazil olsun. Rəngi göy, adı Fazil olanları. Biz orada sorğu verirdik. Şərt. Orada ənddən, oradan istifadə edirik. Sadə və mürəkkəb verilənlər əsasında. Demək, şərtdən deyirsə, şərt bu sorğulardır. 2-də bu da olur. 2. Müəyyən mövzuya aid verilənlər toplusudur. Verilənlər ayrı-ayrı sahələrdən təşkil olunmuş yazılarda saxlanılır. Təbii ki, biz cədvəldən danışırıq da, müəyyən mövzuya aid verilənlər toplusudur. Ayrı-ayrı sahələrdən təşkil olunmuş yazılarda saxlanılır. Onda bu olur 1. Məlumatların daxil edilməsi və ona baxmağı təmin etmək. Məlumatların daxil edilməsi və ona baxmağı təmin etmək. Biz müəyyən bir forma veririk burada. Verilənlərin müəyyən bir forması. Demək, bu da formalar. Bu da olur 3. Onda 1C. 1C edirsə, ya bu, ya da bu. 2-də B dedik. 2-də B, onda olur Y variant. Davam edək. 60-da deyir ki, verilənlər bazasına hansı əməliyyatı yerinə yetirmək mümkün deyil. İnformasiyanı sorğuya görə aktarışı bəli mümkündür. Göstərilmiş meyara görə yazıların süzgəsindən keçirilməsi mümkündür. Yazının redaktəsi bəli mümkündür. Yazının ləğv edilməsi mümkündür. Açar sahəsi, axir, açar sahəsi verilənlərin təkrarlanması ola bilməz. Təkdi unikaldır. Sütun başlıqları 61-ci sualı oxuyuram. Sütun başlıqları uyğun olaraq əməkdaşın kodu, soyadı, adı və atasının adı olan verilənlər bazasının 150 işçi haqqında məlumat daxil edilmişdir. 150 işçi. Cədvəl neçə sahə və neçə yazıdan ibarətdir. İndi baxaq. Mən baxdım. Əməkdaşın kodu, soyadı, adı, atasının adı. Demək, 4 sütun var. Çünki mən hər sütunun bir tipi var. Amma sətirlər... Mən bu sütunları neçə nəfərə 150 demək, 150 sətir var. Yəni 150 yazı, 4 sütun, yəni 4 sahə. Sahə 4, yazı, sətir 50, 150. 62-ci sualda. Cədvəl konstruktoru nə üçün istifadə olunur? Cədvəlin strukturunu müəyyən etmək üçün. Bəli, elə budur. Cədvəl konstruktoru strukturu müəyyən etmək üçün istifadə olunur. 63-cü suala baxaq. Cədvəldəki məlumatlara baxış və yeni məlumatların daxil edilməsi üçün nəzərdə tutulan Access proqramının görünüş rejimi hansıdır? Baxış və yeni məlumatların daxil edilməsi deyilsə, biz cədvəl rejimindən, data sheet view, cədvəl rejimindən danışırıq. 64-cü suala baxaq. Verilənlər bazasında hansı sahələr unikal sahələr adlanır? Unikal, yəni açar sahələr. Yəni, burada biz bunu xüsusi, yəni adı xüsusidir. Burada qiymətlərin təkrarlanması olmaz. Bayaq bir neçə sualda da dedik. Unikal ad daşıyan sahə, qiyməti avtomatik artma xüsusiyyətinə malik sahə, qiymət təkrarlana bilinməyən sahə, qiyməti təkrarlana bilinməyən sahə.
qiyməti, yəni unikal ad daşıyan, indi biz arada qala bilərik ki, niyə unikal ad daşıyan? Unikal ad, yəni tək ad ola bilər, amma orada əsas qiymətlər, yəni məsələn orada olan verilən, yəni sırf orada onun verilənin nə olması xüsusi vacibdir. Məsələn, vəsiqə, bizim şəxsiyyət vəsiqəmizdə olan fin kod. Fin kod kimdəsə təkrarlana bilərmi? Xeyr. Amma hamı 150 nəfərdən danışıqsa, 150 nəfərin də fin kodu yazılan sütunun, yəni sahənin başlanğıcında vəsiqənin kodu yazılır. Yəni o vəsiqənin kodu adı təkdir. Amma burada əsas nədir? Həmin oradakı qiymət, yəni kodlar təkrarlana bilmir. Ona görə qiyməti təkrarlana bilinməyən sahə. 65. Hansı əməliyyatı yerinə yetirilərsə, belə cədvəli strukturu dəyişilməz olaraq qalır. Sahədən ixtiyari bir sətri sildikdə. Sətri sildikdə, bəli, yəni ora sətirlər sütunların əsasına formalaşır. Sütunun silsək strukturu dəyişir. Sətrin, yəni sətir strukturu dəyişmir. Sətri ixtiyari bir sətri silə bilərik və bu struktur dəyişməz olaraq qalar. Sahəyə yeni tipli sütun əlavə, xeyr, yeni tipli sütun əlavə etmişsə, mütləq onun strukturu dəyişilməlidir. Sahəyə yeni sətirlər, bəli, bu da olar. Yeni sətirlər əlavə eləməyimiz və ya silməyimizin yəni strukturu heç bir yəni dəyişməyə bir yəni əsas yoxdur. Sahədən bir neçə müxtəlif tipli sütun artıq sütun silsək də, yenisini əlavə etsək də struktur dəyişir. Çünki hər şey sütundan asılıdır. Çünki verilənlərin tipi sütunda olur. Sahənin adının dəyişdirilməsi. Sahənin adının dəyişdirilməsi. Bu ola bilər. Bunda struktur dəyişir. Niyə dəyişir? Çünki struktur, biz sahədən danışırıq. Sahəyə aid hər şey cədvəlin strukturunu dəyişir. 66, onda olur 1-3. 66. 66 da deyir ki, user cədvəlinin görünüşü verilmişdir. Hansı fikirlər doğrudur? User cədvəli iki yazıdan ibarətdir. İki yazıdan ibarətdir? Baxaq. Gəlin sahə, yəni sütun hissəsinə baxaq. Sütun hissəsinə baxaq. User cədvəli iki yazıdan ibarətdir. Samir haqqında, Tahir haqqında, Kəram haqqında. Üç sətir var. Olmaz. User cədvəlində üç sahə mövcuddur. 1, 2, 3. Bəli, yəni sütun. 3 sütun. ID-si 1001, adı Kərəm, soyadı Vəliyev. Bu doğru. Counter cədvəlində 3 sahə mövcuddur. Counter cədvəlinə baxaq. Counter cədvəli 1, 2. Date count burada. Bu da yanlış. Counter cədvəli 2 yazıdan ibarətdir. Burada bir saniyə biz 1 ilə 3-ü çıxaq öncə 1 ilə 1, 3, 1, 3, 3, 1, 3. Yalnız bu variant qalır 2 və 5. Yəni çox vaxt itirməyək burada. 5-ə baxaq sadəcə. Users, çünki burada əlaqələndirilmişdir, sözü gözümə dəydi. Users də counter cədvəl bir-birlə əlaqələndirilmişdir. Yəni şəkildən də göründüyü kimi. 67-ci sualda şəkildə gördüyünüz cədvəl hansı görünüşə aiddir və nə üçün istifadə edilir? Data sheet view. Data sheet olmaz. D-də getdi. B və C. Baxırıq. Cədvəlin strukturunu yaratmaq üçün A da bu ola bilər. Cədvəlin strukturunu yaratmaq. Elə o B variantı. Cədvəlin strukturunu yaratmaq üçün. 68-ci sualda uyğunluğu müəyyən edin. Yəqin ki, bunların uyğunluğu soruşur. Hə, reliasiya, hierarxik. Baxaq. Bu, təbii ki, şəbəkədir. Baxın, bir nöqtədən çıxdı. İki qol və burada yazılan yalnız birinə aiddirsə, burada hierarxiya, ağacvari struktur. Amma burada, baxın, bu paper yazılıb yəqin ki,
Yoxsa bilmirəm. Nəsə bir yazılıb bu. Həm bura aiddir, həm də bura aiddir. Bu şəbəkə. İkinci, bu nədir? Bu reliasiya modelidir təbii ki. Yəni dərsdə bu haqda çox geniş danışmışıq. Üçün baxın, bu iyerarxiyadır. Baxın. Artma ardıcılığına heç bir qarışıqlıq yoxdur, bir-birinə əlaqələnmə yoxdur. Bu ağacvari, yəni iyerarxi, ikinci reliasiya. Birinci isə şəbəkə idi. Demək, bir şəbəkə, iki reliasiya, üç iyerarxiya. 1D, 2A, 3B. Vibisləri seçin. Yəni verilənlər bazası, verilənlər bazasının idarə olunma sisteminə aid olanları seçin. Yukon, bəli. MS Word mətin redaktoru, Access, bəli. MS SQL, bəli. Excel, elektronik, bu da olmaz. Olur 1, 3 və 4. 70-də Vibisləri seçin. Baxaq, birinci Oracle, bəli. İkinci, bəli, SQL. Qələmimiz biraz problem yaradır. Paint olmaz. Python olmaz. Paint grafik redaktoru, Python proqramlaşma aləti. 5-də olar. OpenOffice Database 1-2-5. 71-ci suala baxaq. Cədvələ yeni yazı əlavə etmək üçün hansı düymədən istifadə olunur? Yeni yazı əlavə edə bilməyimiz üçün görə bilirik yəqin ki bu düyməni. Aşağıdakılardan hansı cədvəlin növbəti yazısına keçidi təmin edir? Növbəti yazıya keçidi təmin edən. Aşağıdakılardan hansı cədvəlin cari yazısından əvvəlki yazısına keçidi? Hal-hazırda yəni içində olduğumuzdan əvvəlki yazısına keçidi təmin edir. Bir saniyə. Cari yazıdan əvvəlkinə keçid təmin edirsə, C variantı. 74-də aşağıdakıların hansı cədvəlin birinci yazısına keçid? Birinci yazısına keçid təmin edirsə, caridən əvvəlkinə yalnız bu. Birinci yazısına bu. 75. 75-də deyir ki, cədvəldə adlar siyahısından N hərfi ilə başlayan verilənlərin siyahısını çıxarmaq üçün hansı ifadədən istifadə olunur? Yəni, N hərfi isə N-dən sonra ixtiyari sayda, ixtiyari hərflər yəni gələ bilər. Və o ixtiyari deyəndə də biz nə edirdik? Məsələn, N, sual, N, sual. Burada ola bilər. Yəni, bu, burada bilirik ki, yəni sayı da bilirik, yerini də bilirik. Amma N, ulduz desək, N-dan sonra nanə də olar, nailə də olar. Norveç də olar. Çünki sadəcə N hərfi ilə başlayan, yəni bütün onda N ulduz. Dərsin izahında demişdik, C ulduz, Cavid, Ceyhunə, Cəmal, nə olsa ola bilər. Yəni hərfin sayının, hərfin nə olmasının yəni heç bir fərqi yoxdur. 76. Sahə yalnız iki qiymətdən biri verilə bilən. İki qiymətdən biri. Demək, biz orada şərt qoyuruq. Məntiqi əlaqə, məntiq, məntiq funksiyası yes, no. 77. Cədvəl və sorğuların lazım şəkildə çapa hazırlanmadan söhbət gedir. Nəticə, yəni, bayaq sualın birində də dedik, hesabat. 10.2-yə keçdik. Birinciyə baxaq. Bir saniyə. Bütün hissələr görünmür. Deyir ki, verilmiş sorğu ilə bağlı hansı fikirlər doğrudur? Baxaq. Baxaq. Demək, show-da, baxın, show. Burada ID-də bu təsdiq var. Bəli, demək, bu ID görsənəcək, ad bu table bu görsənməyəcək, soyad görsənə bilər, yes bu görsənəcək, məntiq bu da görsənəcək, yalnız ad hissəsiz görsənməyəcək.
Baxaq, orada heç bir şey yoxdur. Kriteriyada aynen başlayanlardır və böyükdür 20'den. 20'den yaşı böyük olanlar, çünki yaşdır. Buna yes dedim, indicə mən səhv dedim. Birə baxaq, deyək ki, fikirlər, hansı fikirlər doğrudur. Sorğunun nəticəsində yaranan virtual cədvəldə ad üstünü görsənməyə. Bəli, indicə dediyimiz. Çünki burada təsdiq yoxdur adın. Elə bu doğru. Sorğunun nəticəsində yaranan virtual cədvəldə 20 yaşdan yuxarı bütün verilənlər əks olunacaq. Burada yalnız 20 yaşdan yox, həm də A hərfinə başlayanlar. Sorğunun nəticəsində yaranan virtual cədvəldə 20 yaşdan yuxarı və adı A hərfi, bəli, 3, bəli. İkisi də bir sətirdədir, orada and olur. Yəni, yalnız o yox, yalnız 20 yaşdan yuxarı and olur orada və ona görə də həm o, həm bu. Sorğunun nəticəsində yaranan virtual cədvəl soyad sayəsində görə artma istiqamətində sıralanacaq. Soyada baxaq, bəli, ascending 5-də sorğunun nəticəsində yaranan virtual cədvəl soyad sayəsində görə azalma 5 olmaz, artmaya görədir. 6-da sorğunun nəticəsində yaranan virtual cədvəl 20 yaşdan yuxarı və ya, və ya yox, və ona görə 6-da olmaz, 1, 3 və 4. 2-də deyir ki, verilmiş sorğun pəncərəsində əsasən sorğunu müəyyən edin. Baxaq, kriteriya böyükdür 20-dən, or böyükdür 300-dən. Elə, yaş böyükdür 20-dən, or, maş böyükdür 300-dən. Bu da olur A variantı. Verilənlər bazasını burada verilənlər bazasını tapa bilmədik. Dördüncü suala keçək. Verilmiş sorğu pəncərəsi əsasən sorğunu müəyyən edim. İndi diqqətli olmaq lazımdır burada. Burada baxın, orada heç bir şey yoxdur. Or sətri baxın boş. Kriteriyada böyükdür 20 və böyükdür 300. Demək burada and var. Demək yaş böyükdür 20, and, hər ikisi olmalıdır, hər ikisi bir sətirdədir. Maş, böyükdür 300, olur C variantı. 5-ci sualda Kia 3-cü sırada qərarlaşmışdır. Çeşitləmənin tipini müəyyən edin. Baxırıq. İl birinci ilə görə baxaq. İlə. Baxaq görək ki, Kia harada 3-ə düşür. İlə baxaq. 1-də kimdir? 2016 Honda. 2-də 2016-dan sonra 2015. Yəni azalma sırası götürürəm də hələ. Və yaxud artma sırası götürəcək olsaq, 1-də 2011-i yazarıq da ilə görə. 1, 2011 Opel olar. 2, 2012 Kia. Kia artıq burada Kia düşdü. Demək, ilin azalma, artma sırasına görə olmaz. İl sahəsində artma olmaz. İndi ilin azalmasına baxaq. Birinci 2016 Honda 1, sonra 2015 Hyundai 2, sonra 2012 Kia 3. Demək elə budur. İl sahəsində görə azalma. Gəlin o bir sərada baxaq. Məsələn, say. Sayın azalmasına görə baxsaq. Birinci 56, birinci Opel, ikinci 40 Honda, üçüncü Hyundai. Üçə Hyundai düşdü demək. Sayın artmasına görə, sayın sayəsinin artmasına görə olmaz. Sayın azalması. Biz bayaq sayın azalmasını dedik, amma mən artmanın üstündən xətt çəkdim. 56, 40, 35 dedim. Sayın azalması. Demək, sayın azalmasına, hələ bunun üstündən xətt çəkə bilmərəm. İndi bunun artmasına baxın. Birinci 31, Kia 1-ə düşdü. Demək, buna görə yenə də yanlışdır, olmaz. İndi qiymətin azalmasına baxaq. Birinci 39.550, 39.550 demək birinci Kia. Kia burada 1-ə düşdü qiymətin artması. Qiymət sayısının artması olmaz. Qiymətin azalması. Yenə dedim və səhv götürdüm. Qiymətin azalması desək, birinci böyükdən başlamalıyıq. Kia birinciyə düşür. Qiymətin azalması olmaz. Qiymətin artması desək, ən az hansıdır? Opel. Opel 1, Honda 2, Hyundai 3, yenə 3-ə Hyundai düşdü. Yenə qiymət sahəsinin artmasına görə də olmaz.
Demek il sayısına göre azalma. İlde birinci 2016 Hyundai, 2015 daha doğrusu birinci Honda 2016, sonra 2015 Hyundai 2, sonra 2012 Kia 3. İlin azalmasına göre deyse doğrudur. Ona göre A variantı. 6'ya baxaq. 6 biraz iri sualdı. Hələ başını oxuyaq, görək baş hissəsində nə deyir. Azərbaycanda A qrup MMC şərti olaraq A qrup MMC adlı şirkətdə yerli və digər xarici ölkələrdən olan vətəndaşlar çalışırlar. Vətəndaşların şəxsi məlumatlarının təhlükəsizliyi baxımından onlara məlumat vermişlər ki, şəxsi hesablarına uzunluğu minimum 15 simvol olub, tərkibində hərf, rəqəm və durğu işarələrindən ibarət şifrələr daxil etsinlər. Demək, 15 simvol, hərf, rəqəm və durğu işarələri. Şifrələr bu cürə tərtib olunub. Verilənlər bazasının cədvəl fragmentinə əsasən qaydalara əməl edən neçə ölkənin vətəndaşı vardır? İndi gəlin baxaq. Demək biz burada minimum 15 simvol deyirsə, yəni 15 və 15-dən yuxarılara axtarasıyıq. Baxıram. 15, 17, 16, 16, 20. Mən bunları seçə bilərim. Deyir ki, içərisində həm rəqəm, həm hərf, həm simvol olsun. Mən baxıram ki, diqqətlə baxsam görürəm ki, burada 0 var. Demək mən bu 17-ni, mən buranı sildim. Çünki hərfi yoxdur orada. Burada 0, simvolda 0. Bunu da sildim. Yerdə qalır 20, 1 bu, 2, 3, 3 dənəsi. 7-ci sualda deyir ki, ən çox komputer qurğuları, şirkət, nəyisə buranı oxumayaq. Deyir ki, əsasən ay ərzində ən çox hansı firma flashkart 4G gətirib? Demək, flashkart 4G-ni axtarıb tapıram. Flashkart 4. Demək, 1 bura, sonra bu hissə və bu hissə. Baxıram, ən çox deyir. 3014, sonra 2894, 3000, demək 3250, ən böyük budur. Baxıram onun koduna. 32, 3 dənə 0, 45. 32, 3, 0, 45. Burada tapıram. Və bu da ICT Telekom. Bu da olur C variantı. 8-ə baxaq. Azərbaycanda ən çox komputer qurğuları 5 şirkət, verilənlər bazası son ay ərzində ən çox nəqlər yalnız çıxış, demək yalnız çıxış qurğusu olanları tapırıq. Klaviatura giriş, monitor, bəli yalnız çıxış, web kamera giriş, printer çıxış, grafik planşet giriş, modemin giriş və çıxış funksiyası var, yəni ona heç bir şey demirik. O modulyator informasiya ora daxil ola bilər və oradan çıxa bilər modulyasiya olmuş şəkildə. Sıçan giriş, proyektor çıxış. Demək bu, mən 2140, 952, 1268, 2140, 952, sonra 1268, 0 yazıram 1 yadda, 9, bura 6, 3, 3 və 4, 4360. 9-cu sualda aparat qurğuları adlı verilənlər bazasının giriş qurğusu, çıxış, daxili yaddaş, xarici yaddaş qiyməti və sayı adlı sahələr var. Əgər cədvəldə axtarış qiyməti böyükdür, bərabərdir, böyükdür, bərabərdir 215. Demək 215 və ondan böyük. Sonra or, sonra deyir sayı kiçikdir 65. Kiçikdir 65. Onda demək 215 və ondan yəni böyük. Yəni 15-dən kiçik olmasın. 15 olsam ondan kiçik olmasın. Və sayı hökmən 65-dən böyük olanlar. Amma ortada or və ya. A-ya baxıram. Qiymət 215-dən kiçik və ya sayı 65-dən 215-dən kiçik deyənmərik. Kiçik olmayan deməli. Çünki bərabərlik də var axı. A olmaz. Davam eləyək. Qiyməti 215-dən bəyək burada sayı 65-dən kiçik olanlar deyir. Mən kiçik yox. Böyük olanlar. Yəni sözdə səhv deyə bilərəm. Amma yəni şərhəni görürük də. Demək, qiyməti 215-dən böyük olmayan və sayı 65-dən böyük. Bu da olmaz.
Qiyməti 215-dən kiçik ol, bəli. Kiçik olmayan doğru və ya sayı 65-dən böyük, bəli. Elə C variantıdır. Sayı 65-dən böyük olsun, çünki böyükdür 60. Sayı kiçik də 65 demişik. 10-cu suala baxaq. Veylənir bazasından fragmenti əsasən düzgün fikirləri seçin. Və fin kod otaq nömrəsi, otaq nömrəsi, ad. İndi baxaq. Gəlin birincini baxaq, analiz edək. Yaşı ən böyük olan şəxs 115 nömrəli otaqdadır. 115, 69, FS, 69, FS ilə baxıram. Əslində, fin koduna baxmasaq olar. Sadəcə 115 bir dənə buradır. Baxırıq. Kənan Ələkbərov 1980. Görək, bundan böyük il varmı? Xeyir, yoxdur. Ən böyük elə budur. Demək, bu doğrudur. Ən böyük 115-dədir. Soyadı Ə ilə başlayan əməkdaşlar eyni otaqdadırlar. Soyadı Ə. Ələkbərov, Əhmədov, xeyir. Biri 81-də, biri 115. Demək, iki yanlışdır. Fin kod 2PY0Z06. Şəxs ən az maaş alır. Həmin fin kod tapıram. Burada 101. 101-ə baxıram. Ən az maaş 450. Bəli, bu da düzdür. Çünki 450-dən hamısı böyükdür qalan maaşlar. 3-də doğrudur. Nicat ən yüksək 2-ci maaş alan şəxsdir. Nicat. Baxıram Nicata. 3300. 1300-dən deyil, ən yüksək 2-ci maaş alan. Ən yüksəklər nələrdir? 1500 var, 1300 var. Bir saniyə rəqəmləri biraz yaxşı oxuya bilmirəm. 2000 də var. 2000, xeyr, onda ikinci şəxs olmur. O, ikinci şəxs ola bilməz. Çünki 2000, 1500, 1300 var. O, üçüncüdür. Demək, 4 də olmaz. Fin kodu eyni olan şəxslər 83 nömrəli otaqdadırlar. Fin kodu eyni olan şəxs ola bilər. Ola bilməz, təbii ki. On birinci suala baxırıq. 11-ci sualda deyir ki, yaşı böyük bərabər 24. 24 və. Çünki 24 öz, böyük bərabər var. 24-ün özü daxildir. Soyadı bərabərdir Ə. Ə-dən sonra ulduz var. Demək, başı Ə ilə başlasın. Soyadı qalan fərqi yoxdur. Ələkbərov, bu da olar. Ənd deyir. Yəni, mütləq həm bu şərt ödəməlidir, həm bu şərti. Ələkbərov Ə ilə başlayanları plus qoyuram. İndi yaşı bərabərdir 24. Baxıram. Yaş, hanı yaş? 24 və 24-dən böyük. Baxıram. Bax, bura 27, 35, 26, 29. İndi baxıram. İkinci hissəyə keçirəm. Or, not, maaş, kiçikdir 750. 750-dən kiçik olanlar. Biri bu. Biri bu, biri bu və biri də bu. İndi mən bu hissədən kimləri tapdım? Birinci, çünki burada ortada ənd var idi. Hər ikisi olan birincidir. Həm Ələkbərovdur, həm 24-dən böyükdür. Və bir də 5, Vasif. Həm Əhmədov, həm 35, həm də yəni 24-dən böyükdür. Ənd ona görə hər ikisi olanı. Demək, 1 və 5, eləmi? Bunu tapdıq. Deyir ki, or, not, maaşı 750, yəni maaş kiçikdir 750 olsun. 750 ondan böyük olsun. Amma not. Mən səhv yazdım burada. Not deyir qabağında. Onda mən 1500, 750-dən böyükləri. Sonra 2000 və 1300. Bu üçünü. İndi baxıram. Bir də, bəli, bir uyğundur. Elə biri 1. Sonra elə biri 5. 5 də uyğundur. Bu ikinci və yəni ikisi hələ ki uyğundur. İndi üçüncüyə baxaq. Üçüncüdə baxım. Biraz yazı qarışdı. Bir saniyə. Mən bu ortadakıları silim. Hə, buradan ikisi uyğundur. Və burada or demişdik. Yəni
bu hissə və ya burdan uyğunlan 1500 bu üçü də uyğundur bunların. Vasifdə də üçü də uyğundur və bir də 1300 olanı götürür. Çünki ortada or var. Yəni bu hissədə uyğun olmayan olsa da 1300 uyğundur. Ona görə 3 dənə. Və Nicat da yəni bu hissəyə uyğundur. Ona görə 3. 12-ci sual. 279 nömrəli məktəbin verilənlər bazasının soyad, ad, doğum tarixi, sinif, qiymət, baz sahələrini malik hər hansı cədvəldə 2006-cı ildə doğulan 3 və ya 4. Hə, demək 3 və ya 4 deyəndə qiyməti bərabərdir 3, çünki qiymətdən danışırıq. Qiyməti bərabərdir 3 və ya qiyməti bərabər 4. Alan bütün 11 sinflərin siyahısını əldə etmək üçün hansı şərtlər yazılmalıdır? Və 2006-cı ildə doğulan. Onda belə eləməliyik də, heç nə doğum tarixi də 2006 olmalıdır. Bütün 11-in sinifləri deyirsə, onda sinifi də 11 olmalıdır. Sinif 11 və qiymət bərabərdir 3 və qiymət bərabərdir 4. Burada 3 və ya 4 deyil, ona görə mən burada 3, bu olmaz. 3 və ya olmalıydı, burada A getdi. Qiymət bərabərdir 3 və ya qiymət bərabərdir 4, bu ola bilər və sinif bərabərdir 11. Və doğum tarixi bərabərdir 2006. Burada elə B variantıdır. Burada sinif, yəni bütün 11 siniflərdə isə biz 11 sinif olması mütləqdir də. Burada və yadır siniflə. Burada heç başdan doğum tarixi var. Niyə? Ya 2016, 2006 olsun, ya 11 və ya olmaz. Dedə 11 və ya 2, bu da olmaz. Burada da və var, qiymət arası. Qiymət böyük, yalnız 3-ü daxil edib. Ona görə elə B variantı. 13. Cədvəldən deyir ki, yaşı 25-dən hansı cədvəldən danışır bu? Bir saniyə görə cədvəl var mı? 14, yox. Deyir, cədvəldən yaşı 25-dən böyük. Hə, hə, yox. Biz sadəcə burada ifadəni tapmalıyıq. Cədvəl axtarıram mən də. Yaşı 25-dən böyük olmayan. Böyük olmayan deyirsə və ya maaşı və ya onda ortada or əhdləri çıxıram. Əhdləri çıxdım. Qaldı A, C, B. Böyük olmayan deyirsə burada böyük bərabər var nəsə. B də getdi. A da getdi. Qalır C. Böyük olmayan və ya maaşı 550-dən az olan. Az olan kiçikdir 550. Dördə baxaq. Biraz yaxşı oxunmur. Deyir, düzgün fikirləri seçin 14-də. Gəlin birinciyə baxaq. İxtisas kodu 379 olan şəxs Banımda kompüter mühəndisi ixtisasını oxuyur. İxtisas kodu 379-u tapaq. Tapdıq. Yəqin ki, düz tapmışıq. Kompüter mühəndisi Banım. Bakı Ali Neft Məktəbidir. Yəqin ki, demək, bu 179 yoxsa 379, səhv eləmirəmsə 379-dur. Baxıram kompüter mühəndisliyi və bu da əgər 379-dursa, bəli, banım. Birə pilos. Universitet kodu 221 olan şəxs oğlandır. 221-i tapıram. 221-i yuxarıda tapıram, yəqin ki, budur. Aşağıda da 221-i Quliyeva. Xeyr, oğlan deyil ki, yanlış. İxtisas şifrəsi 050-335-60. Tapıram 050-350. Yəqin ki, bu. Şəxs adada süni intellekt və robototexnika. Xeyr, elə kompüter elmləri oxuyur. Bir saniyə mən rəqəmi düzmü tapdım. Ən azı kompüter elmləri ixtisasıdır bunun qabağında. Ona görə bu da səhvdir. Abituriyent kodu 564412. 564412 budur. Oğlandır. Əliyev bər oğlandır. Və adı pu pedagojidə. Adı pu baxım. Baxıram. İnformasiya təhlükəsizliyi ixtisasını oxuyur. Demək 564412 şəxs. Rəqəmləri yaxşı oxuya bilmirəm.
56, 44, 12. Tapıram. Əliyev, Kənan. Bəli, 654 ixtisas kodu. 654-ü tapıram. 654 informasiya təhlükəsizliyi. İnformasiya təhlükəsizliyi. Bəli, 4-də doğru. İş nömrəsi 249873. 249873 iş nömrəsi. Yəqin ki, budur. Əhmədov Yusif. İxtisas kodu 155. 155-i tapıram. Süni intellekt və robototexnika oxuyur. Şəxs oğlandır. Budu da süni intellekt və robototexnika oxuyur. Baxıram. 155. Bəli, bu da doğrudur. Demək oldu. 1, 4, 5. 1, 4, 5 də olan variant yoxdur. Yəqin ki, 1, 4. 15-ci suala baxaq. Fraqment iş nömrəsi 322, 511, 4. 322, 511, 4. 322. Haradadır? Hə, tapdıq. Əliyev, Kərəm. Hansı, demək doğru məlumat. Əliyev, Kərəm ixtisas kodu 654. 654 tapıram budur. 56, 44, 12. 654 tapıram. Demək, informasiya təhlükəsizliyində oxuyur. Bududa informasiya təhlükəsizliyi oxuyur. Adı da Əliyev Kərəm. Demək, A getdi. Əliyev Kərəm isə Budu deyirdi. Adı Pu getdi. Ada getdi. Budu. D variantı. 16. Verilənlər bazasından fraqmentə əsasən düzgün fikirləri seçin. Verilənlər bazasından fraqmentə əsasən düzgün fikirləri seçin. İndi gəlin baxaq. Birinciyi oxuyuram. Birincidə deyir ki, SEO mütəxəssisi ən az maaş alan və ən az iş təcrübəsinə malikdir. Baxıram, SEO mütəxəssisi 1620. Xeyr, ən az maaş alan deyil, ondan 1230, ondan az maaş alan var. Demək, bir yanlış. Ən çox maaş alan iki şəxs var və mühasib vəzifəsində çalışır. Ən çox maaş alanlar kimdir? 1980-1800 mühasib. Biri mühasibdir, biri IT mütəxəssisi. Bir saniyə. Ən çox maaş alan iki şəxs mühasib var və mühasib vəzifəsində çalışırlar. 1980-1850. İkincidə biraz natarazlıq var. Demək, ən çox maaş alan 1850-1980. Yəqin ki, bu 1980-dir. Və mühasib vəzifəsində çalışırlar. Biri mühasib vəzifəsində çalışır. Soyadı Ə ilə başlayan bütün şəxslər eyni vəzifədə çalışırlar. Ələri tapaq. Soyadı Ələkbərov, demək, Əliyev. Əhmədov, Əsədov. İndi vəzifələrinə baxaq. Eyni vəzifədə görək. Vəzifə kodundan tapaq. Demək, 060-30-80. 060-30-80. Bu, IT mütəxəssisi. 052-04-103. 052-04. Baş məsləhəsi xeyir. Artıq buradan görür ki, onda bu da yanlış. İkincisi də yanlışdır. İşçi kodu 253104 olan iş təcrübəsi 8 il olub. IT mütəxəssisi və demək işçi kodu 253104 işçi kodunu tapaq. Baxıram Hacıyeva Gülnarə. İş təcrübəsi 8 il. İş təcrübəsi bəli 8 il. IT demək 253104 060-30-82. 060, IT, bəli, IT mütəxəssisi. Demək, 4 doğrudur. Ən çox iş təcrübəsində malik işçi, malik kişi cinsindədir. Ən çox iş təcrübəsi. Demək, 15, yox, 22. Ən çox iş 22. Vasif, bəli. Və ən çox maaş alır. Baxaq, 87, 45, 60, yox, 0,94, 541. Buradan tapıram 0,94, 541, 1620. Xeyr, ən çox maaş almır.
Yalnız 4. Yalnız 4 olan variant yoxdur. Daha çox doğruluq olan 2 də var. Lakin burada mühasib və aidi mütəxəssisi yazsa 2 və 4-ü götürə bilərdik. Amma bu halda yalnız 4. 17. 17-də deyir ki, cədvəldə iş təcrübəsi sayısının azalma sırası ilə çirklənmə aparıldıqda aydan neçənci sətirdə qalacaq? Azalma sırası. Onda iş təcrübəsinə baxıram. 22. Demək, birinci Vasif. 1. Sonra 17. 2. Sonra 15. 3. Sonra 13. 4. 13'dən sonra 9. 5. Sonra 8. 6. Sonra 6. 7. Bu da 8. İndi gəlin aydan tapaq. Aydan. Quliyeva aydan 5. Demək, Quliyeva aydan 5-də qaldı. Cədvəldə soyadı ə ilə başlayıb. Yaşı 25-dən böyük olmayan. Böyük olmayan deyir. Yenə sözə diqqət eləmək lazımdır. Demək, böyük və yaxud kiçik nə götürsə, yanında bərabərlik. Böyük olmayan və yaxud kiçik olmayan deyirsə, orada bərabərlik şərti də var. Aynən B getdi. Çünki sadəcə kiçik. 7-də getdi. Qalır C və D. Soyadı ə ilə başlayıb. Demək, ə ulduz. Çünki sonrakıların önəmi yoxdur. Ə ilə başlayıb, yaşı 25-dən böyük olmayan. İxtisası informatika müəllimləri. Demək, ixtisasla bərabərdir informatika müəllimi. C-yə baxaq. İxtisas bərabərdir informatika. Ənt, yaş, kiçik bərabərdir. Bəli, elə C variantıdır. Burada böyük bərabərdir. Yox. 25-dən böyük olmayan. Burada 25 və ondan böyük deyir. Burada 25-dən böyük olmayan. Yəni, kiçik bərabərdir 25. Olur C variantı. 19. Verilənlər bazası cədvəlində adı A hərfi ilə başlayan və soyadı L ilə bitən və yaşı 45-dən böyük olmayan. Yenə yaşı 45-dən böyük olmayan deyirsə, yenə sözə fikir vermək lazımdır. Demək, kiçik bərabərdir 45. A-da böyükdür, bərabərdir 45. Buradakı sadəcə kiçikdir. C ola bilər. D ola bilməz. Y də ola bilər. C və Y. Bu ikisinə baxırıq. A ilə başlayan. Ad bərabərdir A ulduz. Y-də də var. C-də də var. Hələ ki, baxırıq. Və ya. Sonra deyir nə? Və ya. Onda or. Hər ikisində ordu. Davam edək. Soyadı bərabərdir li. Bəli, li. Bitən və. İndi bundan sonra və, yəni and. And. Onda y variantı olur. Çünki burada ordu. 20-yə baxaq. İşçilər cədvəlində saat 10:00 ilə 17:00 arasında olanları seçmək üçün necə sorğu tərtib etmək lazımdır? Demək, 10:00 ilə 17:00 arasında. Onda bu bərabərlik şərti olanı çıxdım arasında. Demək, 10 ilə 17 deyirsə, demək, yəni saat 10-dan 5-ə qədər. Demək, 5-dən 5 və 10 arası. Onda 10-dan böyük, 5-dən kiçik. Yəni 17-dən kiçik, 10-dan böyük. Kiçik də 17, hamısında kiçik də 17-dir. Arasında olanlar seçmək üçün. Və burada və ya demirik. Həmin oradakılar şərtdir hamısı olması. Onlar arasındakılar seçirik. Onda end olur. Oraları da çıxdım. B zaten getmişdi. A da getdi. Qalır D və Y. Burada. 10 böyükdür deyil. Xeyr. 10-dan böyüklər və 17-dən kiçiklər. Onda olur. D variantı. Böyükdür 10, kiçikdir 17. 21-də deyir ki, verilənlər bazasına cədvələ əsasən aşağıdakı sorğu tətbiq edilərsə, neçə yazı əks olunacaq? İş təcrübəsi böyükdür, bərabər də 13. Böyükdür, bərabər də 13 deyir. 13 də daxil olmaqla. 13 də daxil olmaqlanı götürürük onda.
Burada birinci dikkat edeceğimiz bir şey var. Not, soyad, ə. Demek soyadı ə olanlar qabağından not. Yani onlar çıxmaq şartıyla. Soyadı ə olanları çıxıram. Demek qaldı. Yani 2, 4, 6 ve 8. İş təcrübəsi 13 ve büyük. İndi baxıram bu tərəfə. And, maaş, büyükdür 1200'dən. Maaşı 1200'dən büyük olanlara da baxıram. 1200'dən büyük olanlar Vasif, Əsəd. Bu sonra 1200'dən büyük olanlar yox, başqası yoxdur. İki dənə edeceğim size. Burada büyükdür, bərabər də 13. Demek 13'ün özü, biri bu. 13 ve 15, 22, 17. İndi diqqət. Demek ortada or, not, ə. Demek, yəni 13 ve ondan büyüklər ə olmayanlarla. Ya o, ya bu. Burada bak, biri uyğundur. 15. Bu uyğun deyil, çünkü not. Bu uyğundur. Demek biri götürə bilərik. Buraya yazıram 1. Çünkü ortada or var. Sonra, Əliyev uyğun deyil, 3 uyğundur. 3. Sonra 22'ye baxıram. 5 uyğun deyil, ama 22 uyğundur. 5. Burada Ə uyğun deyil, ama 17 uyğundur. 7. İndi baxıram. Buradan sonra nə? And. Maaşı 1200'dən böyük. Buraya yazıram. And. 1200'dən böyüklər nələrdir? 5, bir də 7. Ortada and var. Ortaq olanlar 1. Burada var, burada yoxdur. 1'i götürmürəm. 3. Burada var, burada yoxdur. Götürmürəm. 5. Burada da var, burada da var. And kəsişmədə 5, 7. Burada da var, burada da var. 7. Demək 5 və 7. 2. 22'de deyir ki, verilənlər bazasından fragmenti əsasən düzgün fikirləri seçin. 1'e baxaq. İnformatika sahəsi üzrə azalma ardıcılığına sorğu versə, Kərəm üçün sədr olar. İnformatika azalma baxırıq 28. Bura 1 yazıram. Ən böyüyü azalma veririm. Çünki böyükdən kiçiyə. Sonra 23. Bura 2. Sonra 23. 3-cü sətirə Kərəm üçünü görək. Xeyr. 3-cü sətirə işin ortuşdu. Demək bir yanlışdır. Riyaziyyat sahəsi üzrə azalma ardıcılığı ilə sorğu versək, riyaziyyat azalma ardıcılığı ən böyük 1, yox, böyük 27'dir, 1, 25, 2, 22, 3, 22'dən sonra 18, 4, sonra 16, 5, sonra 15, 16'dan sonra 15, 6 sıralayıram, sonra 14, 7, 10, 8. İndi nə dedi? İlk nur 6. İlk nur hanı? İlk nur 6. Bəli, 2 doğrudur. İlk nur 6'dadır, baxın. Sonra fizika sahəsi üzrə artma ardıcılığı, sorğu ve artma ardıcılığı, fizika artma ardıcılığı, ən kiçik 8. Bura yazıram 1. 8'dən sonra 11, 2. Sonra 13. 13'ün qabağına yazıram 3. Sonra 10, 7, 4, 20, 17'den sonra 18, 5, sonra 20, 6, 22, 7, sonra 25, 8. Nə dedi? Fizika sahəsi üzrə artma ardıcılığı ilə sorğu versək, aydana baxıram. Aydan. Aydan 7'ye düşdü. Xeyr, 6'ya düşmədi. Onda 3'də yanlış. 4'ə baxıram. İnformatika sahəsi üzrə artma ardıcılığı ilə sorğu versək, Əsəd 3-cü sətir. İnformatika. İnformatika artma ardıcılığı. Demək, ən kiçik 10'dur. 1. 12. 2. 16. 3. Yox, 16'dan qabaq 15 var. 15, 3, 16, 4, 4 sonra 18, 5, 20, 6, 23, 7, 28,
8 nə dedi? İnformasiya sözü artma ardıcılığı sorulur. Əsəd üçün Əsədə baxıram. Əsəd 3 bəli, 4 də doğrudur. Riyazi sahə üzrə artma ardıcılığı sorğu versək, Gülnara 4-cü sətirdə olar. Riyaziyyat sahəsi üzrə artma ardıcılığı. Riyaziyyat sahəsi üzrə bayaq azalma verdik. İndi yoxsa artma mı vermişdik? Yox, azalma. Çünki 10'un 18'e düşüb. Gəlin, indi artma ardıcılığı verək. Demək, ən birinci hansıdır? 10. 1. 10. 14. 2. 15. 3. 16. 18 22 25 27 4-cü sətrə Gülnarə. Gülnarəni tapıram. Gülnarə 8-ə düşdü. 5 də yanlışdır. Demək 2 və 4. Bu da olur D variantı. 23. 23-də deyir ki, verilənlər bazasının soyad, doğum ili, sinif, qiymət sahələrinə malik hər hansı cədvəlindən 1992-ci il təvəllüdlü 4 və ya 5 qiymətlərinin 4 və ya 5 diqqət. Demək, doğum 92 təvəllüd. Onda doğum ili bərabər 92. 1992, 4 və ya 5 qiymət bərabərdir 4, or qiymət bərabərdir 5. 10-cu sinif şagirdləri. Onda sinif bərabərdir 10. Siyahısını əldə etmək üçün aşağıdakı şərtlərdən hansı ödənməlidir? İndi gəlin baxaq. Demək, sinif böyükdür 10. Getdi. 10-cu sinif deyil axı. B-də sinif bərabərdir 10 olar. Sonra və ya qiymət böyükdür 4. Yox, qiymət böyükdür 4 niyə? Bərabərdir 4. B-də getdi. Qiymət 4 və ya 5. Qiymət böyükdür, bərabərdir 4 və doğum ili bərabərdir 1992 və sinif bərabərdir 10. Hə, 4 və ya 5, 4, 4 və 4-dən də böyükdür. Sinif kiçikdir 10, D-də olmaz. Qiymət böyükdür 4, yalnız böyükdür olsa 4-dən böyük, 4 olmaz da, 4-dən böyüklər. Amma 4 və 4-dən böyük, elə C variantı. Diqqət, 20 neçədir bu, bilmədim. Hə, baxaq, kitab, yox, oxuya bilmədim sözləri bircə saniyə. Yəqin ki, kitabxanalar adlı verilənlər bazasında kitab adı informatika və informasiya və nəşrli 2005-ci ildən kiçik olmayan, 2005-ci kiçik olmayan diqqət, kiçik olmayan deyirsə, onda orada bərabərlik şərti var. Elə A getdi, Y getdi, qalır B, C, D. İndi nə deyir? Kiçik olmayan. Onda böyükdür bərabərdir 2005-də. Onda B-də getdi, qalır C və D variantlarının arasında işləyirik. Deyir, nəşrli 2025-dən kiçik olmayan kitablar axtarmaq neçə bir sorğu verilməlidir. Baxaq. Kitab adı informatika və informasiya. Kitab adı bərabərdir. İnformatika. Demək, burada sual işarəsindən verilsə, informatika, informasiya. İndi burada T və K. S və Y hərflərdən əvəz olunur. İki hərf, iki hərflə. Amma ortadakı İ saxlamaq şərtilə. Demək, iki dənə sual işarəsi. Başların hamısı uyğundur əslində belə götürəndə. Amma bir şey var. D-də or var. Orada yəni və deyir ki, və nəşr ili. Yəni bunda və ya demir ki, və deyir. Ona görə or olmaz, qalır C variantı. Bax, informasual. İ sual A. Burada sualın yerində T, burada K olsa informatika. Burada S, burada Y olsa informasiya. 25. Ha, demək 24-cü sualıymış da onda. 25. 25-də deyir ki, aşağıda əlaqələndirilmiş cədvəllər verilmişdir. Bu cədvəllərə əsasən neçə tələbə Gündüz Mirzəbəylinin dərslərində iştirak edəcək? İndi biraz balacaladaq baxaq. Hə.
diqqətli olaq. Tələbələrin seçdiyi fənlər. Tapırıq Gündüz Mirzəbəyli. İnformatika 1007. İki yerdə var. Riyaziyyat 1002. Demək 1002, 1007. 1007, sonra 1002, 1007, 1002, 1007, 1002. İndi baxaq. 121, 121, 118, 121, 112, 121, 112. Burada təkrarçılıq var. Bu ikisini bir götürəlsəyik. Burada 121, 111, 121, 117. Burada aşağıda da yüklü. Bu ikisini də bir götürəsəyik. Onda 1, 2, bura, bu ikisi 117'lər 3 və bu 111, 4. Yəni, ümumi saysaq 6 idi. Amma bu eyniliklərə görə, yəni bu həm riyaziyyətə, həm informatikaya gedir də bir nəfərdə amma. Buna görə 4. 26. 26-da deyir ki, saat 12:00-a qədər və ya qədər, bir də və ya baxırıq. Və ya mən ədləri sildim və ya-ya görə. Qaldı A, C, D. Sonra baxıram. Deyir 12:00-a qədər. Onda nə? 12:00 böyük olmalıdır da. Qədər deyir axı. 12-nin özü yox, ora qədər. Demək nə? 12:00 böyükdür. 12:00 böyükdür. Və ya 18:00-dan sonra. Sonra deyirsə, onda 6-dan da o tərəfə. Amma 6-nın özü yox. Onda 6-dan böyük olmalıdır. 18:00 kiçikdir olmalıdır. İndi baxıram, kiçikdir. Bacı olmaz. Çünki burada A ola bilər. A-nın bu hissəsi, D-nin də bu hissəsi doğrudur. Baxaq başlara. Burada bax, bu ola bilməz. Çünki 12:00-a qədər deyir. Onda olur D variantı. Bir saniyə. Diqqət. Deyir ki, cədvəldə yaşı 25 ilə 30 arasında olanların siyasının arasında. 25 ilə 30 arasında. Diqqət. Demək, 25 ilə 30 arasında nə 25 ola bilməz, nə 30 ola bilməz. 30-dan kiçik, yəni 30 böyük olsun da ondan. 30 böyükdür, yəni 29, 28, 27, 26. Yəni 29 kiçikdir də 30-dan, ona görə 30 böyükdür yazırıq. Yəni bu arada hamısını. Or olmaz. Və 25-də həmin ondan kiçik olmalıdır. 26-dan kiçikdir, 25 belə yazarıq. Onda 25 kiçikdir, 30 böyükdür. Onda C olmaz. Bərabərlik şərti var. Burada böyükdür 25 yazıb. Olmaz. 25 kiçikdir olmalıdır. 26-27-dən danışırıq axı. Elə Y variantı. Böyükdür 25, kiçikdir 30. 28-ə baxaq. Biraz böyük tapşırıq oxşuyur. Aşağıda iştirakçıların müsabiqədə iştirakı haqqına verilənlər bazasının cədvəllərindən fraqment verilmişdir. Neçə ölkənin nümayəndəsi Mozartın əsərini ifadə edir? Məşhur bəstəkar. Demək, Mozart, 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 Mozart və ortada biri var. 1, 2, 3, 4, 5. Baxaq indi. Mozart Fleyta Yaşvili. Baxırıq Yaşvili. Mozart Fortepiano Cislenko. Cislenko. Mozart Skripka Helevo. Helevo. Neçə ölkənin nümayəndəsi? Demək ölkələrdə. Demək oldu Gürcüstan, Rusiya, Ukrayna hələ ki. Mozart Skripka Silin, Skripka Silin, Silin, Almanya. Sonra baxırıq Mozart Fleyta. Burada Fleyta 2 dənədir. Albrecht.
Bu da Almanya. Burada Almanya 2 dənədir. Bir, iki, üç, dört, beş. Ümumi beş. Lakin burada Almanya təkrarlanması var. Demek Almanya bir, Rusya iki, Gürcistan üç, Ukrayna dört. Onda dört. Neçə ölkənin nümayəndəsi deyir. 29-da deyir, tutaq ki, verilənlər bazasının hər hansı cədvəli soyad doğum ili gəlir və s. Doğum ili böyükdür, 1958, böyükdür və and. Gəlir, kiçikdir 3500 şərti ilə verilmiş axtarsın. Sonra o şəxslərin soyadları tapılacaq ki, indi baxaq, böyükdür 1958 deyirsə, demək ki, 58-dən böyük, 58 yox, 59, 60, yəni 59-dan o tərəfə. 59, yəni heç olmasa 59 və ondan böyüklər. Gəlir 3500, yəni böyükdür 3500, fikir verin, gəlir, yəni kiçikdir də 3500, 3500 gəlirdən böyük, yəni 3500-dən az olsun, 3500-dən az, 3499 olsun, amma 3500 olmasın, 3500-dən az və heç olmasa 1959 və ondan o tərəfə. Amma belə olsaydı 58-də daxil, 58-dən o tərəf olardı. Demək, 59 və o tərəfə 3500-dən az. Aya baxaq, gəlirlər 3500-dən az və ya, burada və deyir, və ya getdi. Həm də 1958 və deyir, getdi. 3500-dən az və doğum ili 1958 yox, 59. Gəlirlər 3500-dən az və doğum ili 1958 olmaz. Gəlirlər 3500-dən az. Və doğum ili, bəli, D variantıdır, 59 və ondan sonra olsun. 30-cu sualla deyir ki, bal cədvəli verilənlər bazası təqdim olunmuşdur. Verilənlərin azalmaya görə nizamlanması nəticəsində Aysel adlı tələbə haqqında yazı, rekord 2 sətir aşağı. 4-cü sətirə indi. Azalmaya görə nizamlanma hansı sahə üzrə aparılmışdır? Bir-bir başlayaq. Məntiqdən. Məntiqi azalmaya görə sıralayaq. Birinci 50, günay. Yəni, Aysel burada 2 deyil, Aysel 4 olsun deyir. Birinci günay, məntiqə görə sıralasam. Çünki 50, ən çox. Çoxdan aza. Sonra 48, Aysel. Burada Aysel 2-yə düşdü. Yəni, elə 2-dədir. Ona görə məntiqə görə olmaz. İnformatikaya baxıram. 25, Aysel. Birinci bunu azal. Elə, ona informatikaya görə də olmaz. Aysel 1-ə düşür. Xarici dilə baxıram. Günay 1, ən böyük günaydı. 24, Rəşad 2, Cavid 3, 20, sonra da 22. A, bəli, xarici dildə yuxarıdan, yuxarıdan aşağıya deyəndə, yəni çoxdan aza, Aysel 4-cü yerə düşdü. Onu da xarici dilə görədir. Verilənlər 31-də. Verilənlər bazasının cədvəli ad, doğum ili və s. Doğum ili kiçikdir, bərabərdir, 1958. Burada bərabərlik şərti var. Diqqətli olaq, bərabərlik şərti var. Demək, 1958 daxildir. 1958, baxın, böyükdür də, 1958 doğum ilindən. Demək, ondan aşağılar, 1958, 57, 56. Amma 1958-in özü də daxil, çünki bərabərlik var. Gəlir kiçikdir 1500-dən. Gəlir 1500 demək 1500, amma sadəcə kiçik yazıb, fikir verirsiniz. Demək gəlirləri 1499, 1500-dən az. Gəliri 1500-dən az və ya, burada və deyir, və ya, burada və ya, ay olmaz. Gəliri 1500-dən az və doğum ilə 57, xeyr 57 yox, 58-də bərabərlik var, 50. Ona görə bu da olmaz. 1500-dən az və doğum 1900, xeyr 57-də olmaz. Gəlirləri 1500-dən az. Və doğum ili, bəli, D variantıdır. 32. Aşağıdakı sahələrə malik meyvələr adlı verilənlər bazası verilmişdir. Bu bazanın hansı nömrəli yazıları aşağıdakı soruya cavab verir. Kivi bərabər də 62, or, banan böyük 54. Demək ki, kivi 62 və yaxud banan 54-dən böyük olsun. 54 olmasın, ha, 54-dən böyük. Baxıram, kivi 62, harada kivi bərabər də 62. Bura və bura. Or, banan, böyük 54. 54
Banan tapıram 54'dən böyük bura. 54'ü yazmıram. Görürsünüz, böyük yazıb. Və 63. Demək, 1, 3, 4. Bu üçü da yuğun, çünki or deyir. Yəni, iki şərtdən biri olan doğru sayılır da. 1, 3, 4. İndi and. Hələ dayandırıram əndi. Not, ananas kiçikdir 40'dan. Ananasın kiçik olmayan. Çünki ananas kiçikdir 40 deyir. Ama bunun qabağında nə deyir? Not. Yəni, 40 ondan böyük. Burada deyir ki, 40'dan aşağı 39 belə. Ama qabağında not deyirsə, 40'dan yuxarını istəyir. Yəni, elə bil ananas böyükdür 40. Ananas böyükdür 40. Bunu belə də dəyişə bilərik. Qabağında not var deyə. Onda ananasa baxıram. Böyükdür 40. Demək, biri bu. Biri də bu. Və bu da hətta 71, 51, 45. İndi baxıram. İndi ortada nə demişdim? And. 1, 3, 4. 1, 3, 4. And. Nə? 71, 51, 45. 2, 3, 4. 1, 3, 4. 1, 3, 4. And. 2, 3, 4. And nə? Kəsişmə ortada. 1 burada var, burada yox, yazmıram. 3 burada da var, burada da var, yazıram. 4 burada da var, burada da var. Demək 3 və 4. Olur D variantı. Davam eləyək. Kompüter salonu verilənlər bazası modeli verilib. Cədvəlin miqdar sahəsinə görə, artma ardıcılığına görə sıraladıqda miqdar sahəsi. Skaner malı cədvəldə neçənci sırada olacaq? Gəlin baxaq. Skaneri tapıram. 2880 qiyməti miqdarı 10. Burada bir şeyə diqqət eləyək. Miqdar sahəsinə görə sıralamaq deyir. Onda elə birinci printeri deyərik. Printer 1. Bu 2. 16. Bura 3. 20. 4. 26, 5, 34, 6. Skaner. Skaner deyilsə, skaner buydu da 2. 34. Aşağıdakı cədvəldə məntiq böyükdür 35. Or, not, informatika böyükdür 20. Dediyimiz kimi, burada not deyirsə, informatika böyükdür. Bunu kiçik deyə dəyişək də. Yəni, burada 20-dən böyük olanlar deyir. Amma biz dəyişirik. Bərabərlik yoxdur ama. Yəni 20 özü daxil deyil. 19. Bunlar daxil olasıdır. Demək, məntiq böyük 35-dən. Baxıram, məntiq 35-dən 35-i yazmıram. Fikir verdiniz. Çünki burada bərabər şərti yoxdur. 35 özü daxil deyil. 39. Məntiq 35-dən böyük şərtini axtarıram. 39. 37. 38. Or 20-dən elə bir 19, 18 və salam bunlar. İndi burada oldu nə? 1 və 3, 4, 6. 1, 3, 4, 6. Ödəyən neçə yazı var deyir. Sonra deyir, and. Xarici dil, böyükdür, bərabərdir 20. 20 və 20 və. Çünki bərabərlik var. Xarici dil 23 və 20-nin özü daxildir. İndi burada nə dedi? And. 2 və 7. Demək 1, 3, 4, 6. And. 2, 7. Burada heç bir kəsişmə yoxdur. Baxın, bunlar, yəni xarici dildən heç bir əlaqə yoxdur. And var. Burada olanlar burada da olmalıdır. Burada olan burada da olmalıdı, yoxdur. Burada olan burada da olmalıdı, yoxdur. Burada olan burada olmalıdı, yoxdur. Və yaxud burada olan burada olmalıdı, burada da yoxdur. Rəqəmlə yazanda da görürük. 1, 3, 4, 6, and, 2, 7. Burada heç bir ortaq hissə yoxdur. Onda bunların kəsişməsi 0-da. Kəsişmə yoxdur. Davam edirik. 35-ci suala baxırıq. Deyir ki, hansı sorğunun nəticəsində ola bilər? Gəlin A bəndinə baxaq. Birinci görək. Ad bərabərdir N. Ulduz. Yəni N sonra ixtiyarı simvol ola bilər. And. Marş kiçikdir 500. And. Hər iki ödənməlidir. Marş 500-dən kiçikdir mi? 560 da var. Xeyr. Onda A olmaz. Onda marş kiçikdir 500. Yəni N-lərin hamısı
Ve end markisi 500. Hamza 500'dən kiçikdir. Heç bu 500'dür. Bu da olmaz. Bir de 560 olmaz. Soyad bərabərdir G. Soyadı G ilə. Quliyev. End maaş böyükdür 500. Burada end var. Həm G, həm də 500'dən böyük ödənməlidir. 500 olmaz. En az 501 olmalıdır. Bu da 560. Bu da ödənmədi. Ad bərabərdir en ulduz. Bu ödənir. Hamısı enlən başlayır. Və maaş böyükdür 400'dən. Bəli, hamısı 400'dən böyükdür. 500, 470 end. Bəli. Həm end var. Həm bu tərəf ödənir, həm bu tərəf. Elə C variantı olur. D-də ulduz qabaqdadır. 36. Aşağıda sətə verilənləri yaddaş sahəsi üzrə artma ardıcılığı. Yaddaş sahəsi üzrə artma ardıcılığı nizamlanarsa. Demək, onda yaddaş sahəsi artma ardıcılığı ən kiçikdən. Demək, 1, 2, 3, 4. Onda verilənlər deyir, hansı ardıcılıqla düzülər. Onda birinci 3 olar, sonra 1 olar, sonra 2 olar, sonra 4, 3, 1, 2, bilmirəm düzümü dedim. 3, 1, 2, 4. 3, 1, 2, 4. Y variantı. 37. Deyir, yaş böyükdür 20. Yəni, 20 də olmasın. Böyükdür deyirsə, yaş 20-dən böyüklər. 21 heç olmuyor. 21, 22. Bu da belə art-arta gedir. And. Yaş 20-dən böyükləri tapıram. 23, 22, 24, 21. And. İndi burada olan bu tərəfdə də and. Not. Mən notu qiymət böyükdür 3 deyirsə, ha yox, not ümumi buna aiddir. Onda qiymət böyükdür 3 və yəni or adı like bərabərdir A ulduz. Yəni bu qabağında, yəni bunu buran tapırıq. Bu deyillər, deyil deyirik bunun qabağına. Yəni burada nə olsa deyil. Qiymət böyükdür 3-dən 4, 5, 5. Bir de or, adı aynen baş. Ayaz, Asif. Demek bunlar olmaz. Çünkü kabağında not. Demek onda bu olmayan. Demek onda ayaz, bunları çıxıram. Kabağına X koyuram bunların. Qalanlarını. Qalanlarına işarə qoyuram. Buradan da qiymətlərdə işarə qoyuram. Belə bir işarə qoyuram qabaqlarına da. Çünki ordasında or qabaqında not dedi. Yəni bu elədiklərimi hamısını not elədim. Və indi burada nə seçdim? 2, ikinci sətir. Sonra üçüncü. Baxın kamildə. Orada axı. Yox. Bir saniyə. 3. Çünki Kamil var. Sonra Samir. Sonra Rəşad. 6. Və yaş böyükdür 20-dən. Burada 1 var idi. 3 var idi. Sonra yaş böyükdür 20'dən 4 var idi. Ama burada ortada əh dedik. Hə. 1, 3, 4 və 6. 1, 3, 4 və 6. Sonra bu biraz qarışıq oldu əslində. Bunu yenidən izahını verəsiyəm. Rekordda da qayıdıb yenidən qulaq asarsınız. Əslində rahat sualdır. Sadəcə mən burada notun sizin üçün maksimum dərəcədə açıq olmasını istəyirəm. Bir saniyə buranı mən silim yenidən. Siz özünüz məşq edib, yəni burada notu necə daxil eləməyi özünüz sərbəst seçə də bilərsiniz. Yəni, not deyil deməkdir də. Burada yekun nəticə 4-6-ya gəlirdi. Burada end verəndə 4 və 6. Ya 4-6, ya 3,
3, 4, 6 belə bir nəticəyə A, ya ikisindən biri. İndi mən yenidən yazıb izah edəcəyəm. Biz bu misala ən başdan buradan başlaya bilərik. Deyir, not qiyməti böyük 3-dən. Mən qiyməti 3-dən böyük olanlara baxıram. 3-dən böyük 4, 5, 5. Or və ya adı aynən Ayaz, Asif. İndi bunların, bax bu nədir? 1, 1-ci sətir. 3, ordu da 3 ola bilər ikisindən biri. Bir də 5. Qabağında nə var? Not. Yəni nə olsun? 1, 3, 5 olmasın. Yəni onda biz bu funksiyadan 1, 3, 5-i çıxmaq şərtindən bunun içində qalır nə? 2. Rəngini dəyişim. 2, 4, 6. Demək 1, 3, 5 olmaz. Bir, üç, beş sətir bura daxil deyil. Yəni, bu əhddən sonra rəqəm 2, 4 və 6-dır. Yaşı böyük 20-dən. Yaşıyım 23, 22, 24, 21. Baxıram, 23-ü götürəmərəm. Niyə? Çünki 1-i çıxmışam. Burada not var axı. Burada 1-i yaza bilmərəm yaşı 20-dən böyüklərin içində. Çünki əhd var. Burada da ayazı çıxmışam başdan. İndi Kamil bunu 3-ü çıxmamışam. Bir də yox, 3-ü də çıxmışam. 3-ün üstündə də xətt var, baxın. 3-ü də yazamaram. 4, 4-ü yaza bilərəm. 4 və 6-nı da yaza bilərəm. 4 və 6. Demək 4 6 and 2 4 6. 4 6 and 2 4 6 deyəndə bu da kəsişmədir. 4 6-nı götürəsək. 2 burada 4 var, var. 6 var, var. Amma bu 2 daxil deyil. Əhdi kəsişmədi. Ortaq olanlar 4, 6. Onda olur. A variantı. 38-ci sualda cinsi qadın, or, kimya, böyüklük, biologiya şərtini ödəyir. Demək, cinsi qadın. Baxıram. İşarələdim. 4, 5, 6. Kimyası biologiyasının böyük. Kimya hanı? Kimya 56. Biologiyası 79. Bu böyük deyil. Bu olmaz. Bu getdi. 74-46 bu ola bilər. 83-61 bu da ola bilər. Onda 5-6. İndi baxaq. Ha, cinsi qadın. Demək cinsi qadın və ya bu şərt. Demək, amma burada 4 də daxildir. Çünki ortada or var. Yəni ya bu olsun tək, ya da ya bu, ya da hər ikisi. Ona görə burada 4, 5, 6-nı götürə bilərik. Və kimya, böyükdür, biologiya başqalarına da baxmalıyıq amma. Çünki or var axı ortada. Yalnız qadın olanlarda axtarmırıq. 46, 70 bu böyük deyil, 1 olmaz. 45, 23 bu böyükdür, olar. 68, 70 bu da olmaz. Demək onda 2, 4, yox daha doğrusu, hələ 4-ü də deyirik, çünki qadın. 2, 4, 5, 6 olur B variantı. 39-a baxırıq. Cədvəldə işçinin adı or, yaşı 51. Demək. Ortada var or. Mən yaşı 51 yox. Ən azı 52 olanları götürəsəyəm. 52 və ondan yuxarı. Yaş 52 və ondan yuxarını götürürəm. 63, 60 və salam bunlar. A, bir saniyə. Bu əndə aiddir. Hə, bu, burada mötərizə var. Diqqətli olaq. And, not, staj böyük, stajı, staj kiçik 24 deyək də buna. Çünki qabağında not var axı. Staj 24-dən kiçik. Yəni 23, 22 belə-belə. 23, 20, yox bu 32-dir. Bu olmaz. 23, 18, 10. İndi burada 51 ilə stajın arasında and var. Elə bir buna uyğundur. Çünki həm bunda, həm bunda ikisində də 60, 18. Amma başqası uyğun deyil. Demək, bu yaş böyük dəli bir and, not, staj 24, buna yalnız 1 uyğun gəldi. İndi
Ama burada ulduz ə, yəni sonu ə olsun, ondan qabaq hər şey ola bilər. Samirə, ortada or var. Demək, bir və axırı ə olan hamısı. Xəyalə, başqası yoxdur. Onda bir birinci sətir, ikinci və üçüncü sətir. Ortada orada iki nəticə də götürə bilər, tək də olsa. Onda neçə yazı var? 3 dənə. 40-cı suala baxırıq. Deyir ki, not yaşı böyükdür 20. Hə, burada notdan sonra mötərizə var. Yaşı böyükdür 20. And demək yaşı 20-dən böyük. Yəni ən azı 21. 21, 21 və ondan yuxarı. 22, 24, 27, 25. And cinsi bərabər də kişi. Kişi. Və bu əndə yoğun gəldi hər ikisi. Demək bu şərti, baxın, bax, bu şərti ödəyən 2-dir, 6-dır, 7-dir. Qabağına nə var? Not. Yəni nə? Bu şərti ödəyənlər olmasın. Onda 2, 6, 7 olmasın deyir. Hə, 2, 6, 7-ni çıxarıq da onda. 2, 6, 7-ni 2, 7, 2, 7, 7, 7. 1, 3, 4, 5, 3, 4, 6. 6-ını da çıxırdıq. 6-da 7, qaldı 1, 3, 4, 5. 41. Deyir ki, fən bərabərdə informatika, and, diqqət, and, bal böyükdür 20. Bal heç olmasa 21 olsun. 21, 48, 22, 22, 44, 41, 20 olmaz. Deyir ki, fən informatika, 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 informatika. Baxın, and deyir. Yəni, o da olsun, bu da olsun. Demək, birinci olar, çünki hər ikisi var. Üçüncü də olar, başqası olmaz. 1 və 3. 1 və 3 yazısı seçiləcək. 42. Aşağıda tələbələr verilən nə isə ixtisası bərabərdə informatika, informatikaları seçirəm. And. Çəkisi böyükdür 60. Yəni, 61-dən başlasın. Çəkisi 61, 85, 80, 66. Əndə görə hər ikisi olan. Demək 4, 4-də informatika 80. Bu olar. Bir də 6 olar hər ikisi olan. Hansı 4, 6? 43. Aşağıdakı reliyasiya cədvəli üzrə aşağıdakı sorğunun nəticəsi hansı yazılar ödəyər? Adı bərabər bir qalanın sirri. Bir qalanın sirrinə baxaq. Adı bərabər bir qalanın sirri. 1... 5 və salam. And kinoteatr bərabər dostluq. Dostluq kinoteatrı, dostluq kinoteatrı. Onda ortada and var. Yəni ortaq olanları götürəsik. Amma bir şey var. Burada and-dən sonra mötərizə var. Bu başqadır. Kinoteatr bərabər dostluq olur. Dostluqları seçirəm. Dostluq və ya kinoteatr bərabər nizami. Nizami. Hə, dostluq və ya nizami. Demək onda bu əhddən sonraki mötərizənin nəticəsi 1 ola bilər. Nizami dostluq 4. Bir də 6. Bir qalanın, adı bərabər bir qalanın sirri 1 ola bilərdi. 5 ola bilərdi. Demək 1, 5. And. Kinoteatr dostluq, kinoteatr nizami 1, 4, 6. 1, 4, 6. Anddir də. 1 burada var, burada da var. 1-i götürürəm, kəsişmədi. 5 burada var, burada yox, götürmürəm. Daha heç nəyə baxmıram. Yalnız bir olur bu variantı. 44-cü suala baxırıq. Verilənlər bazasında informatika bərabərdir 10, or. İnformatika bərabərdir onları tapıram. Yalnız bir dənədir. Or, xarici dil bərabərdir 10, xarici dili 10 tapdım. Or ikisindən biri. Demək, həm 3, həm 4 ödüyür. Bax, bura qədər 3 və 4 alındı. Bundan sonra nə? And. Yazıram. And. Məntiq bərabər 25. Məntiq 25. 25. Yəni and. Məntiq 25. Burada məntiq 25. Burada da olmalıdır. Bura yazıram. Məntiq 25 aralarda 1-2. Sorğusuna cavab verən yazılar hansıdır? Ha, burada bu da var. 4 də var. 1-2, 4. Onda yalnız 4-dür də ortaq olan.
arasında A variantı olur. Cədvəldə işçinin adı Ulduz Əyyən axırı Ə olsun. Samirə, Xəyalə və salam 2-3. Bura qədər 2-3 alındı. Or, yaş böyükdür 51. Yaşı 51-dən böyük. 51 olmasın, 52 heç olmaya. Demək 60. Sonra 63. Yəni 1 və 5. 1, 5. Hələ mütərzəşmişəm. Sonra and. Not stajı böyük 24-dən. Yəni nota görə bunu kiçik 24 deyirəm. Yəni 23, 10, 18. Sanki təkrar sualdır. Yəni 23, 4-cü sətir. 2-ci və 1-ci. 4, 2, 1. Əvvəl buranı edirəm. 1, 5, 4, 2, 1. Ortada nə var? And. Demək burada 1 ortaqdır. Burada nə alındı? 1. 1 alındı. Burada nə vardı? 2, 3. Ortada or. 2, 3, or, 1. Ha, orada da birləşmə. 1, 2, 3. 3 dənə. Olur C variantı. 46. Aşağıda bir neçə yazısı göstərilmiş verilənlər bazası cədvəlində idman növü sahəsi üzrə artma sırası ilə çeşidlənmə aparılarsa, yazıların hazırlığı necə olur? İdman növü sahəsi üzrə artma sırası. İdman növü sahəsi, burada təvəllüd demək istəyib bəlkə də. Təvəllüd desəydi, 2002 birinci dörd olardı. Sonra amma 2000, bunlar da eynidir. 3 və 2 eyni. Bu sualda anlaşılmayan bir hissə var. Ən azından mən anlamadım.